üçüncü mərtəbəyə qalxmağın bir neçə üsulu var. Pilləkənlə, liftlə, kəndirlə və ya kranla da qalxa bilərsiniz, amma... Ürəyiniz necə istəyir, o cür də qalxın. Əsas odur, xəbəriniz olsun. İdeya Mebel Salonu 3-cü mərtəbə. İtalyan istehsalı olan çarpaylar 700 manatdan, masalar 450 manatdan, divanlar 1600 manatdan, mətbəxlər isə 2600 manatdan başlayaraq. Üstəlik, hər müştəriyə İtal Dizayn Salonlarından xüsusi endirim kartı.